Mən Əliyev Vasif Şakiroğlu, 1994-cü il 17 sentyabrda Naxçıvan şəhərində anadan olmuşam. 2015-ci ilə qədər bakalavr təhsilini aldıqdan sonra Milli Ordu sıralarına qoşulmuşam. 2018-ci ilin may ayından isə Dövlət Gömrük Komitəsinin Cənab Ərazi Baş Gömrük İdarəsinin Biləsuvar Gömrük Postunda inspektor vəzifəsində çalışıram. Müharibəyə başlayan ərəfələrdən də mən könüllü surətdə yazılmışdım ordu sıralarına. Ayın 27-sindən oktyabr 8-nə kimi döyüşlərdə olmuşam və ayın oktyabr 8-ində yaralanmışam. Ayın 27-si biz Füzuli istiqamətində irəlilədik. Döyüşlər ağır idi. Buna baxmayaraq biz yenə irəliləyirdik. İlk cəbhənin yarılması, ilk eşonun yarılmasında da biz iştirak elədik. Həmin Füzuli istiqamətində meşə deyilən bunker var idi. Biz həmin istiqamətə qədər getib çatmışdıq. Mələ bunkerə çatmamış yaralandı. Bundan sonra isə mən təxliyə olmuşam, təəssüflər ki, çünki həmin hissi yaşaya bilmədim orada olduqda. Bir ayağımı amputasiya olunub və digər qəlb yaralarım da vardı. Mən yaralandım, amma mənim döyüş yoldaşlarım Xocavənd şəhərinin istiqamətində irəliləmişdilər. Ayın 10-da da dayananda Xocavənd istiqamətində dayanmışdılar. Mən həmin ərəfədə qospitaldaydım. Bizim həmin qospitalda bir xəritəmiz var idi. Yaralılar gəldikcə biz həmin xəritədə işarələyirdik ki, hansı istiqamətdə irəliləmişik. Noyabrın 8-ində şu açıqlananda da ayağı qalxa bilməyəndə ayağı qalxıb oynamaq istəyir, çünki uşaq Qarabağın ürəyidir. Xalq sağ olsun, mənim dostlarımdır, iş yoldaşlarımdır, hamısı mənim yaxşı qarşıladılar, qoymadılar bu çətin vəziyyətdə mən tək qalmayım. Həmişə daim yanımda oldular, mənim bütün əziyyətlərimi çəkdilər. Müharibədən sonra Cənab Prezidentin sərəncamı ilə Füzuli və Xocavənd işğaldan azad olmasına görə medallarına təltif olunmuşam.